Investors investisiya şirkəti sizə salamlayır. Beynəlxalq valyuta birjalarında avronun dolara nisbətən mənzənnəsi 1 dolar 13 sentə ticarət edilir və 1 dolar 14 sentə kimi bahalaşa biləcəyi proqnozlaşdırılır. Funtun dolara nisbətən mənzənnəsi isə 1 dolar 33 sent ətrafında dalğalanmaqdadır və bu səviyyənin üzərində möhkəmlənərsə 1 dolar 35 sentə kimi bahalaşa biləcəyi ehtimalları aktual olaraq qalır. Bununla yanaşı, bugün maliyyə bazalarının güclü dalğalanmaya təsir edə biləcək önəmli fundamental məlumatların açıqlanması da gözlənilir. Beləliklə ki, Bakı vaxtı ilə saat 13.30 və 14.00-da müvafiq olaraq açıqlanacaq İngiltərənin əmək bazarı ilə bağlı məlumatlar və Avrozona iqtisadiyyatının gələcək gözləntilərini ölçən indeks investorların diqqət mərkəzindədir. Əlavə məlumatlar üçün siz investors.az/analiz saytından istifadə edə bilərsiniz. Investors investisiya şirkəti sizə yatımlarınızı uğurlar arzulayır.